İkinci Qarabağ Savaşı'ndan sonra milletimizin başının ucalığı sevindirici bir halda hamımız için, ama bundan sevinmeyenler de var, narahat olanlar da var, hatta o narahatçılığını gösterenler de var. O cümleden ben Güney Azerbaycanlı olduğum için oranı izleyirəm, televizyonumuzda ile o haqda faaliyet edilir Günas TV ve İran devletinin ümumiyyətlə narahatçılığını həm başa düşmək lazım, yani mənfi mənada deyirəm, həm də diqqətlə izləmək lazımdır. İran dövləti, ümumiyyətlə Güney Azərbaycandakı bu sistem nədən Qarabağ savaşının Azərbaycan lehinə müvəffəqiyyətlə, uğurla, zəfərlə qutarmasından narahatdır? Bunun üçün biz İranı ümumiyyətlə bilməmiz lazımdır. Biz Rusiyadan, İrandan, Amerikadan, Ermənistandan, hər hansı bir dövlətdən danışanda onun dövlətçiliyinin fikrini, düşüncəsini öyrənməmiz lazımdır. Onun için mən xülasə olaraq keçəcəm bu məsələyə ki, İran, İrançılıq ümumiyyətlə bir dövlətçilikdən daha üstün ideologiyaya çevrilibdir. Bir düşüncədir. Farsçılıq düşüncəsidir. Ədəbiyyatla məşğul olanlar yəqin bilirlər Firdovsinin Şahnaməsini. Şahnamə ümumiyyətlə Şubiyyə hərəkatının, İran dövlətçiliyinin, Fars dövlətçiliyinin ədəbi formasında nağılları, dastanları arxa-arxaya yığmaqla düşüncəsini, farsçılıq düşüncəsini teori eləmiş, programlaşdırılmış bir əsərdir. Şahnamə İran-Turan savaşıdır. İran Şahnamədə Farsdır, Turanda Türklərdir. Və onun dastanları, onun fikirləri ümumiyyətlə ırqçı, özünü sevən, amma qarşı tərəfədə nifrət edən bir fikirdir. Qədim dövrdən, yəni Fars hakimiyyəti özəlliklə Sasanidən sonra itdikdən sonra, Ərəb hakimiyyəti gəldikdən sonra, Türklərin orada hükumətindən sonra bunlar fikir baxımından özlərini diri saxlamağa çalışıblar və o yaxşı yaman, yəni bir tərəf yaxşıdır, İran yaxşıdır, yaman da, Turan da, onlar da pisdir, nifrət ilə baxırlar. Bugün də devam edir. İran dövlətinin Azərbaycana qarşı, ümumiyyətlə Türklərə qarşı Qarabağda göstərdiyi, Qarabağ savaşında göstərdiyi bu narahatçılığın kökü buradandır. Əgər Azərbaycan orada müvəffəq olmasaydı da, bu demək deyil ki, İrançılıq, yəni mən sadəcə İranda olan dövlətləri demirəm, fikri deyirəm, İrançılıq fikri Azərbaycana müsbət baxmır və baxmayacaq da. Keçmişdə də baxmayıbdır. Azərbaycan dövləti 1992-ci ildə yenidən müstəqilliyini bərpa etmədən əvvəl də İran dövlətinin Azərbaycana qarşı çox mənfi fikirləri gizlənilmirdi. Bu bizim, mən İranda dərs oxuduğum üçün deyirəm, kitablarımızda göstərir özünü, anekdotlarda, filmlərdə, mətbuatda, radioda, televizyonda həmişə özünü göstərir. Onlardan fərqli olaraq biz tolerantlı bir millətik. Bunun bir tərəfi müsbətdir, bir tərəfi də mənfidir. Müsbət tərəfi odur ki, xoşgörüşlü, kimsəyə nifrətlə baxmayan, geri gələndə düşmənimizi dosta çevirməyə hazır olan bir millət olmuşuq. Mən öz yenə də fikrimi deyirəm. Amma eyni zamanda bu bizim bu tolerantlığımızdan istifadə və sui-istifadə edən düşmanlarımız da az olmayıbdır. Yəni biz Güney Azərbaycanda Urmu hadisələrində 1917-18-ci ildə ermənilərin yaratdığı 200 mindən artıq Azərbaycanın qətlamı olan vəhşiliyiriz. Nişan kimi göstərə bilərik, çünki onlar bizə qonaq gəldilər, sonra ev sahibi olmağa çalışıb bizi qırdılar. Həmin dövrlərdə burada da Mart qırğınları gedirdi, həmin dövr orada da gedirdi. Amma burada biraz onun xəbərsizlər vardı. Bir baxda biz Urmiya kitabı adında bir kitab var, tərcümə etdirmişik. Burada istəyənlər üçün Araz bəy yəqin
bizdə çoxdur. Araz bəyə müraciət edin. Bu İranın arşivindən çıxmış sənədlər üzrə yazılmış bir əsərdir. Möhtəmidül Vizarənin yazdığıdır. Ermənilərin oradakı cinayətdir. Və biz həm də xoş görüşlü torulantı olmuşuq ki, o biri kültürlərdən, fərhəngilərdən almağa çalışmışıq, onlara xoş baxmışıq. Halbuki farsçılıq belə deyil. 1918-ci ildə Azərbaycan dövləti, cümhuriyyəti yarananda da İran dövləti niyə oranın adını Azərbaycan qoyursuz deyirdi. Yəni orada da o zaman da var idi. Və bunun yenə də kökü qayıdır İran-Turan savaşına, eyni zamanda qısqanclıqlığa da qarşı qayıdır. Çünki min il mütəmadi olaraq Azərbaycan türkləri və ya qeyri Azərbaycan türkləri, istər türkmən olsun, istər ayrı türklərdən İrana mütəmadi olaraq hakimiyyətdə hakim olublar və 1925-ci ildə Qacar dövrünün sonunda, o da yenə də özümüzün günahımız olub onun zəiflənməsində, yıxılmasında, Səttarxan hərəkatından tutsaq da, Farslar hakimiyyətə gələndən sonra birinci işçi görüblər Azərbaycan türklərinə qarşı, azərbaycanlılara qarşı, ümumiyyətlə türklərə və qeyri-farsların hamısına, özəlliklə türklərə qorxularından düşman kimi yanaşıblar və bu 1918-ci ildəki Azərbaycana qarşı düşmənçilik də elə onun davamı idi. Xiyabani hərəkatı, pişəvəri hərəkatı, azərbaycanlılar öz taleylərini həll etmək üçün ayağa qalxsalar da müvəffəq olmayıbdı. Bu da İrançılığın və farsçılığın yadından çıxmır və nəhayət İslam inqilabı oldu. 1979-cu ildə İslam inqilabından dərhal, yəni bir ay keçmədən sonra Təbrizdə hərəkat qalxdı, Şərəf Mədarı hərəkatı oldu. Düzdür, orada da başın bizim önümüzdə olan bir molla və ya müştəhid oldu Seyid Kazım Şəriət Mədari. Özü dərəcə olaraq Xümeynidən yuxarı üstün idi, amma o da azərbaycanlıların milli hüquqlarını müdafiə eləmək üçün sözləri eşitmişdi. O özü istəmirdi, amma sözü eşitmişdi, təkrar eləyirdi. Biz indi artıq videolar vardı ki, NBC-nin o zaman, Amerikanın radiosunun, televizyonunun xəbərləri vardı ki, Təbrizdə olan təzahürat və ya piketlərdə 1980-ci ildə biz otonomi və milli hüquqlarımızı tələb edirdik. Bu da onların farsçılığın yadından çıxmır. Ümumiyyətlə, indidəki Güney Azərbaycan hərəkatı getdikcə güclənir və müstəqil Azərbaycan olduqdan sonra biz biraz da fərəhlənib daha da çox fəaliyyətə qalxmışıq Güney Azərbaycanda və bu da farsçılığı narahat edir. Özəlliklə, farsçılıq ümumiyyətlə Türkü özünə düşman gördüyü üçün Türkün heç bir yerdə Azərbaycan türklərinin özəlliklə Güney Azərbaycana görə deyirəm müvəffəq və ya uğurlu olduğunu istəmir. Demək, istəyirəm ki, biz İran dövlətinin və ya İrançılığın, mən ümumiyyətlə İran dövləti deyəndə fərdlərdən söhbət getməməlidir. Burada ideologiya vardır. Farsçılıq ideolojisinin bizə qarşı olan bu qısqanclığı və ya düşmənçiliyini kökündə görməliyik. Onun üçün də allanmayaq ki, bu heç vaxt dəyişilməyəcək. Çünki onlar, Əkbər Gəncinin bir dediyi söz var, demişdi ki, əgər bu dünyada bir qarış yer torpaqda Azərbaycan adı olursa İrandan xaric, o bizim üçün milli təhlükə sayılır. Bu doğrudan da elədir, onlar üçün belədir. Amma biz düşmanla da dost ola bilərik bir zaman. Qonşu kimi yaxşı yaşaya bilərik. Ancaq bu yaxşı yaşamaq, dost olmaq iki tərəfli olmalıdır. Bir tərəfli olmur. O tərəfdən bizə dostluq gəlməyib və gəlməyəcək. Biz buna inanırıq. İranın qısqanclığının bir qisməti də Türkiyənin Orta Asiyaya, Qafqaza yolunun açılmasıdır. Bu çox mühümdür İran üçün. Çünki İran məsələ dönə-dönə deyir ki, biz Ermənistandan yolumuzun kəsilməsini istəmirik. Çünki Ermənistan güya İran üçün belədir. Bizim üçün İran deyir. Bizim üçün Avropaya və ya Rusiyaya dərvazadır, qapıdır. Yəni, ən belə təcrübəsiz bir insan bilər ki, hesablayanda bilər ki, Avropaya yol, İranın yolu, ən mühüm, yaxşı yolu Türkiyədir. Yollar rahatdır. Bu, Ermənistanın dağlarına dırmaşmağa lazım, ehtiyac yoxdur. İkincisi, Şimali Azərbaycandır. 50 milyon Azərbaycan özü 500 milyona yaxın dollardan söhbət gedir.
kredi verildi ki bu yol, bu demir yolu ve bu yol açılsın. Ama İran bu işi görmür. Niye görmür? Çünkü o yol açılanda Azerbaycan'a da bunun xeyri var. Ve bu düşmançılığın, kıskancılığın ve nefretin neticesidir ki, özü kazanmasına bakmayarak onun bildiği düşman kazanmasın diye özü de kazanmak istenir. Ama bu yolu ona göre açmır. Azerbaycan'ın yolları hem şimala hem Avrupa'ya Gürcistan tarafından demir yolları bile elbette ki İran için daha elverişlidir. Birinci dediğim gibi Türkiye, ama bunlar tutuplar Ermenistan olmalıdır. Niye? Çünkü bunlar hem Ermenistan'ın zayıflanmasını istemirler, aynı zamanda Ermenistan'a mühabbetten söhbət getmir. Bunlar Ermenistan'ın Türk düşmanı olduğu için destekleyirler. Hem de ki aynı zamanda Azerbaycan'ın uğurlu olmasını istemirler, Azerbaycan'a asılı olmak istemirler. Yol buradan olsa müəyyən qədər Azerbaycan'dan keçməlidirlər, məcburdurlar. Ve bu ki bəzən deyilir ki İran burada pul uduzur, ona göre narahatdır. Əsla elə deyil. İran'ın, Azerbaycan'ın bu transport işlerinden kazandığı pul o kadar az bir şeydir ki onun 50 qat artığını xəşdirlər Azerbaycan'a ziyan vurmağa. Biz bunu şahidik ki müxtəlif qrupları aparırlar, terror qruplarına dəstək verirlər, orada insanların beynini yumaqla məşğuldurlar. Buradan aparıb orada bu mollaxanalarda, bağışlayın mən de sadə dildə danışıram, adam tərbiyə edib Azərbaycanda problem yaratmaq üçün hamısını eləyirlər. Və qısa olaraq mənim vaxtımın nə qədər qalır? Bir-iki dəqiqəm var mı? Mən qısa olaraq demək istəyirəm ki, eyni zamanda İranın həm də Türkiye'nin, Azerbaycan'ın Orta Asya yolunun açılmasından narahatçılığı vardır. İran'ın narahatçılığının biri de tek Azerbaycan değil, Türkiye değil, hem de Orta Asya'dır. Çünkü müəyyən qədər bilirsiniz ki, mesela Türkmenistan'dan gazı çok ucuz qiymətə alırdı, onu daha bahasına satırdı, swap edirdiler. İndi onu da ondan da narahatdı. Türk dövlətlərinin güclənməsi İran'ın içində, bilirsiniz ki Türkmenistan'ın cənub bölümündə Türkmen qardaşlarımız orada vardı. Adı da bu məntəqənin adı Türkmen Səhrabaya Türkmenistandı, Cənubi Türkmenistandı. Xorasan əyalətinə qarışıb bir qisməti Qilana, Mazəndərana qarışıbdır. Qaşqay türkləri var mərkəzdə. Ümumiyyətlə Türkün ayaqlanması farsçılığın sonunu gətirə bilər. Onlar en azı belə görür. Biz elə görmürük, ama onlar belə görür. Baxımdan da İran'ın düşmənçiliyinin veya qıskancılığının dərin kökləri vardır ve təbabətdə, həkimlikdə ben təbif deyiləm, bir zaman olmaq istəyirdim. Oxudum, yaxşı ki olmadı. Demek bir fən var. Məsələni həll eləmək üçün, bir dərdi həll eləmək üçün o dərdi tamamen bilmək lazım. Ya kəsib atacaqsan, ya o dərdi həll eləmək üçün dərman yazacaqsan. Ağrı kəsici ilə olmur. Ağrı kəsici yenə də qayıdar, yenə də o dərd yerindədir, hətta xərçəngə çevrilə bilər. Bunun üçün də İranla bizim dərdi məsələmizin kökü vardı. Bu kökün üstünü örtməklə həll olmaz. Mən demirəm, bıçaq çəkək, tüfəng götürək, düşman olaq, buraq, sındıraq demirəm. Amma məsələni bilmək lazımdır ki, o dərd, farsçılıq dərdi bizim əleyhimizə köklüdür. Burada İran dövlətinin içində hər hansı bir prezidentin, hər hansı bir müşavirin, rəhbərin dəyişilməsi ilə bu məsələ həll olunur. Sözdə barışıqdan danışa bilərlər, dostluqdan danışa bilərlər, amma əməldə o düşmənçilik yerindədir. Onlar Azərbaycan tam müvəffəq olduqdan sonra bəlkə bizi qəbul edəcəklər. Tam müvəffəqiyyətimiz də Cənubun azadlığından əvvəl ola bilməyəcək.